videoya keçmədən Əbə kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Rəsmi Bakı regionunda yeni əməkdaşlıq formatını elan edib. Axar az xəbər verir ki, indiyədək 33 Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiyə, Rusiya, İran olan format bundan sonra 32 Azərbaycan, Ermənistan, Türkiyə, Rusiya, İran şəklində olacaq. Qeyd edək ki, Bu məlumat Azərbaycan Xarici İşlər Nazirliyinin Abesha Dövlət Katibinin köməkçisi James O'Brienin Nümayəndələr Palatasının Xarici İşlər Komitəsinin Avropa üzrə alt komitəsinin dinləmələrində verdiyi açıqlamalarına dair şərhində yer alıb. Bildirilib ki, region ölkəsi olmayan Abesha öz addımları və bəyanatları ilə bölgə ölkələrinin nəqliyyat təhlükəsizliyi səylərinə zərbə vurur. Abasha tərəfinə yaxşı məlumdur ki, Ermənistanın 2020-ci il üçtərəfli bəyanatın 9-cu bəndindən irəli gələn öhdəliklərini yerinə yetirməməsi Azərbaycanı alternativ yolların tikintisi ilə bağlı qərar qəbul etməyə sövq edib. Qonşu dövlətlərlə kommunikasiya xətlərinin çəkilməsi qaydasının razılaşdırılması, o cümlədən İranla Naxtəvan müxtəlif respublikasına mərhələ ilə bağlı müqavilə Azərbaycanın suveren hüququdur. Bunun fonunda Azərbaycan da regionun təhlükəsizliyi üçün 3+2 formatının Azərbaycan, Ermənistan, Türkiyə, Rusiya, İran prioritet olduğunu bir daha təsdiqləyir. Bu istiqamətdə sözü gedən səylərə xələl gətirən hər hansı bir şərh yersizdir.